Hatta mən orada göz açıq keçirtmişler bir dənə necə bir böyük otağıydı. Yenə də necə deyim, üzr istəyirəm ifadəmə görə. Kimin arxasında butulka var idi, necə deyim, qan axırdı, tanınmaz vəziyyətlərdilər, tanınmaz. Yəni kimsə tanımırdın ki, öz doğma qardaşım da olsa orada tanımazdım ki, birdən boş otağıydı. Ancaq necə deyim, döyüb, ona işkəncə verib, hamını yığırdılar ora. Mən də gözüm açırdılar ki, sən bunlara bax, gör bunlar nə gündə, sən də bunlar gün. Otaqda gördüyün bir mənzərənin təsvirinə görə. Yəni orada arxasında butulka olan da var idi. Butulka ilə qalıb arxasında. Bəli, oturdurdular butulkuya, dururdu, butulkanı çıxartmırdılar. Deyirdilər özünüz çıxarın, öz əl də bağlı. Yəni o vəziyyətdə idilər. Sonra nə, butulkadan başqa nə ilə zorlamışlar? Ondan sonra, yəni şlanq var idi, balta sapı deyirik də, biz bu, necə deyim, yoğun bir şey ağacı idi. Ağac idi. İşgəncəni də verdilər, Arxa baltan, keçəcəyini adam. bəli, arxa keçəcəyinə. Tanıyırdın o adamları. Xeyr, yəni onlar, təxminən neçə nəfər idi elə arxasından zorlanmış adam orada? yəni arz bir beş elə, necə deyim, bir üçün dördün mən gördüm orada arxasında butulka olanı. Arxasına butulka, Bəli, ağac. oturdurdu, bəli. Ağac sonra nə dedin? Şılan. Şılan. Yəni arxasında da qalıbdı. 30 durdular duranda deyirdi özün çay çıxart. Yəni bunu O zorlama prosesini gözümle gördüm. Bəli. Necə Yəni zorlayırdılar? 30 butulkanı qoydular, məcburama gətirdilər. Deməli Maşayev Sənan idi, Qəhrəmanov idi. Bir də bir qadının kəşfiyyat tağım komandiri var idi. Familiyası yadımda qalmayıb. Bir idmançı bir tağım komandiri idi. Bir də kapitan Abdullayev. Məcburama gətirirdilər. Butulkanı qoydular, əl-ayaq bağlı, göz bağlı. Demək gətirdilər məcburama 30 durdular butulkanın Sen de üstündə. görürsün bunu. Bəli. Sonra mənə dedilər ki, bunlar sadə eləyəcək. Əgər bunlar razılaşmırsa, ya biz deyənlə razılaşmazsan, ya da ki bunlar səni də başqa oyuna açacaq. Yəni səni də bu vəziyyətə qoyacaq. Mən də məcburiyyətdən qaldım, yəni heç olmasa dedim bir 5 dəqiqə nəfəs alım. Deyim ki, yəni siz nə deyirsəniz mən onunla razılaşacağam. Yəni mən də bu günə qoymuyorum. Ondan sonra məni gətirdilər. Hətta müstəntiq mən bilən cinayətkarı tutmalıdır. Müstəntiq özü cinayət eləyir. Onu aydındır. Gətirdilər səni. Tezdən məni gətirdilər Hikmət Həsənovun yanına. Hikmət Həsənova dedilər ki, Elşən Mürsəlov. Dedi ki, bə cənab general, biz nə desək bu onu eləyəcək. Yəni heç bir narahatçılıq yoxdur.